Qucaqlama depressiyanı azaldır. İnsanı, ağacı, yorğanı və hətta robotu da qucaqlamaq depressiyanı azaldır. Tədqiqatçılar deyir ki, toxunmaq ağrı, depressiya və narahatlığı aradan qaldırır. Meta-analiz göstərir ki, toxunuş zehni və fiziki yorğunluğu tamamilə aradan qaldırmağa qadirdir. Araşdırmaya əsasən bir dostun, doğmanın və ya sevgilinin bizi qucaqlamağı, nəvazişi, sinir sistemimizi rahatladır və narahatlıqlarımızı aradan qaldırır. Essen Universitetinin xəstəxanasının tədqiqatının həm müəllifi Dr. Helena Hartman Nature Human Behavior jurnalında dərc olunan tədqiqatda əvvəllər nəşr olunmuş 212 araşdırmanı əhatə edib və böyüklər üzərində 85, yeni doğulmuş körpələr üzərində 52 tədqiqatın statistik təhlilini araşdırıb. Təhlillər insanların sosial robotları, ağacları və ya ağır yorğanları qucaqlamağının da fiziki sağlamlığa faydalı olduğunu müəyyən edib.